Salam, hamınızı xoş gördük. Bugün nənəmin mətbəxində acı xamra hazırlayıram. Yəni qədim üsulla maya tuturam, maya hazırlayıram. Marketlərdə çoxdur maya və demək olar ki, bir neçə növdə mayalar satılır. Quru tozvari mayalar, dənə mayalar və yaxud da ki, yaş kərpiç formasında olan mayalar var ki, alıb istifadə edirik. Elə mən özüm də mətbəximdə quru mayadan istifadə edirəm. Amma son vaxtlar mətbuatda, televiziyada mayanın zərərlərindən danışılır. Və mən araşdırdım bir neçə dövrü mətbuatı, internetdə araşdırdım. Və demək olar ki, bu haqda çox o qədər məlumat tapa bilmədim. Bir neçə kitab araşdırdım. İndi həmən kitablardan əldə etdiyim məlumatla sizi də tanış eləyəcəyəm. Qədimdə bilirik ki, hamımız, mən bunu özüm də qoca nənələrdən, analardan eşitmişəm, acıxəmrə üsulu ilə hazırlayırlarmış. Yəni, maya yox imiş, indi bizim bildiyimiz bu drojlar. Nə inirlərmiş? Adi undan və soyuq sudan acıxəmrə hazırlayırlar. Bilirik ki, maya tərkibi bakteriyalarla zəngindir, qıcqırma baş verir mayada, bakteriyaların artması yolu ilə xəmir yetişir. Mayanın tutulma qaydasını anam deyib, yəni qayda, bu üsul nənəmə aiddir, Allah rəhmət eləsin. Rəhmətlik nənəm belə tuturmuş mayanı və bir qazanda saxlayırmış. Elə mən özüm də görmüşəm, dəfələrlə şahidi olmuşam. Açxamra xəmir yoğurduğudan sonra bir gündə götürürdü ki, bu açxamradır. Onu qoyurdular. Qonşu da hətta gəlib maya aparırdı ki, yadımdan çıxıb maya götürməmişəm, biraz mənə açxamra verin. Və belə bir hallar baş verirdi, evdə hamının mayası olurdu. Maya üçün mütləq üydülmüş un lazımdır. Ola bilsin ki, siz adi mağazadan aldığınız undan maya tuta bilməzsiniz. Amma ona biraz yarbayarı qara un qatdıqda mayalanma xasiyyəti daha da artır. Bir xörək qaşığı ağ un götürdükdə bir xörək qaşığı da ona qara un qoşmaq lazımdır. Əgər yox, onu özünüz üyütdüsə, əldə elədiksə, onda gərək deyil, elə həmən undan maya tutmaq olar. İki xörək qaşığı qarışıq undur, ağ və qara unlandır. Üzərinə 2 xörək qaşığı soyuq su əlavə edirik və qatırıq. Qara un suyu çox aparır. İndi gördüyünüz kimi hələ ki bərkdir. 1 xörək qaşığı da əlavə edirik. Bunun halı necə olmalıdır? Qatıq xama qatılığında olmalıdır. Yaxşı-yaxşı qatırıq. Belə bir qatılığı olur. Yaxşı-yaxşı qatırıq ki, içərisində un topaları qalmasın. Soyuq, adi sudan tuturuq. Qaynanmış və yaxud qaynadılmış isti sudan maya tutmaq olmaz. Adi krant suyu, yəni adi su, quyu suyu fərqi yoxdur. Adi soyuq su. Fincanın ağzını bağlayıram və otaqda saxlayıram. Külək vurmayan yerdə, soyuq gəlməyən bir yerdə saxlamaq lazımdır. Çünki indi qış ayıdır, yayda fərq etməz. Amma qışda soyuqdan gözləmək lazımdır. Təqribən otağın istiliyi bizdə 27-28 dərəcə olar. Və mən indi onu otaqda qaranlıq bir yerdə saxlayıram. Elə şkafın içərisində də olar. Amma sobanın yanı olmaz. Deməyin ki, tez acısın, tez əmələ gəlsin deyə sobanın və yaxud batariyanın yanına olmaz. Qətiyyən olmaz. Özü öz vamında indi bir gün sabaha kimi saxlayacağım. Və sabah nə oldu, nə müşahidə elədim, onu sizlə birlikdə bölüşəcəyim.
Mən indi şkafda qoyduğum həmən bu ac hamranı götürürəm. Yəni un qarışığını görək bir necə olub. Artıq bir gün keçib, düz 24 saat bundan əvvəl qatıb şkafa qoydum. Və sizə söz vermişdim ki, nə olsa onu sizə göstərəcəyəm. Hələ heç bir dəyişikliyi yoxdur. Gördüyünüz kimi üzərində xırda xırda elə bil ki qaz qabarcıqları çıxıb. Qatıram. Sizə içərisini göstərmək istəyirəm. Və artıq demək olar ki qaz qabarcıqları alınır. Və bura indi bir xörək qaşığı un əlavə edib qatmaq lazımdır. Qatırıq. Və bunu biz 5-6 gün ərzində mayalandırmalıyıq. Mayalanması üçün də hər gün bura bir xörək qaşığı un və 2 xörək qaşığı su əlavə eləmək lazımdır. Adi otaq temperaturunda su. İsti su olmaz. Ən son mərhələdə, yəni yoğrulma həddinə çatdıqda isti sudan istifadə edəcəyik. Və artıq qatdıqdan sonra yenidən ağzını bağlayırıq kloknan və yenidən yerinə şkafa qoyuram. İstiyə qoymaq olmaz, adi otaq temperaturunda olmalıdır. Və artıq bugün ikinci gündür. Mayanın vəziyyətinə baxaq. Bir qədər iyində dəyişiklik var. Artıq demək olar ki, mayalanmağa doğru gedir. Və mən də bunun üzərinə biraz un və biraz da su qatdıqdan sonra yenidən ağzını bağlayıb şkafa qoyuram. Bir daha salam. Artıq bugün üçüncü gündür və mayamızın vəziyyətinə baxaq. Görək mayamız nə vəziyyətdədir? Artım var. O günkü mayanın yəni həcmi biraz, çox az bir miqdarda artıb və indi vəziyyətinə baxaq. Artıq iyi də turşumuş bir qədər belə qızqırmış kimi maya iyi gəlir artıq. Və qaşığı vurduqda da görünür ki, mayalanma gedir. Və inanıram ki, nəticə çox gözəl olacaq. Artıq gördüyünüz kimi qızqırma baş verir. Demək, mayalanır. Bakteriyalar yaranır ki, maya əmələ gəlsin. Və indi artıq bu çoxdur, yəni çoxalıb. İndi mən bunun yarısını götürüb, yarısının üzərinə su və un əlavə edib yenidən mayalandıracağam. Görək sabah nə olur. Təbii ki, indiki unların da tərkibinə müxtəlif qatqılar qatırlar. Təmiz buğda unundan və qara undan hazırladıqda üzəri tez qaysaq bağlayır. İndi görürsünüz, mən bunun üstünü bağlamışam, amma bir o qədər də qaysaq bağlamayıb. Və indi bu gün artıq striçlə bağlamayacağım. Salfetkayla və yaxud da bir dəsmalla üstünü örtəcəyəm. Və artıq mən mayanı böyük bir qaba qoyuram. 1 litrlik bankaya qoydum ki, ola bilsin ki, çox güman ki, artıq maya artmağa başlayır, yeri biraz geniş olmalıdır. Bir xörək qaşığı un əlavə edirəm üzərinə və bir xörək qaşığı da soyuq su. Və yenidən qatıram. Yaxşı-yaxşı qatıb unu həll eləyirik içərisində. Qatdıqdan sonra üstünü bir salfetlə örtüb
Yenidən şkafa qoyuram. Artıq dördüncü gündür. İndi sizə bankanın içərisindəki qabarcıqları göstərmək istəyirəm. Və artıq mayalanma gedir. Bu deməkdir ki, biz düzgün hazırlayırıq, düzgün yoldayıq. Və indi unun və suyun qədərini iki dəfə artırıb, artıq bankanı isti bir yerə qoyacağım. Yəni, otaqda isti bir yerdə saxlamaq lazımdır. Artıq həmən hazırladığımız bu maya demək olar ki, güc toplayıb, biraz da isti olmalıdır yeri ki, gücünü itirməsin və mayalama daha sürətlə getməyə başlasın. Bankanın içərisinə 2 xörək qaşığı un və 2 xörək qaşığı su əlavə edib qatırıq. Və həcmi 2 dəfə artırmışam. Əvvəl 1 xörək qaşığı un və 1 xörək qaşığı su əlavə edirdim. İyi də artıq turşumuş xəmir iyi gəlir. Və demək olar ki, maya hazırlanır. Artıq qatdıq. Gördüyünüz kimi içərisindən hava qabarcıqları çıxmağa başlayır. Demək, mayamız keyfiyyətli mayadır. Yaxşı maya hazırlamışıq. Və indi mayanı artıq dördüncü gündür bugün. İsti bir yerə qoyuram. Hava çox soyuqdur, bugün şaxta var. Buna görə də otaqda batareyanın yanına qoyuram ki, yaxşı mayalansın. Yenidən salfeti ağzına qoyuram. Və istidə saxlayıram. Bir gündən sonra yenidən vəziyyətinə baxacaq. Artıq 5-ci gündür. 5 gündür ki, mayanı unla qidalandırırıq bir növ. Və indi 5-ci günün nəticəsinə baxaq. Mən də inanmadım. Gördüyünüz kimi artıq mayamız gəlməyə başlayıb bir növ artıq hazırlanır. İndi bankanın rəngi bir qədər tünd olduğuna görə yəqin ki, yaxşı görünmür, amma içərisində qaz qabarcıqları əmələ gəlib. Və özündən də görünür ki, artıq mayamız hazırdır. Amma bugün də buna un əlavə eləyəcəyəm. Mənim mayam demək olar ki, 6 günə yetişdi. Ola bilər sizdə 7 günə hazır olsun və yaxud yeri isti olar, elə 5 günə hazır olar. Mən özüm də təəccüblü qalmışam, çünki birinci dəfədir hazırlayıram və çox yaxşı da nəticə alındı. Sözün düzü gözləmirdim və inanmırdım ki, belə bir maya hazırlanar. Mayanın üzərinə 2 xörək qaşığı un əlavə eləyib qatırıq və 1 xörək qaşığı su qatmaq lazımdır. Suyu bu dəfə az qatırıq, çünki artıq mayamız hazırdır. Sabaha demək olar ki, tam hazır olacaq. Unu yaxşı-yaxşı qatdıqdan sonra yenidən bankanın ağzına quru salfet qoyub, otaq temperaturunda saxlayırıq. Artıq 6-cı gündür. Maya yenidən qabarıb, tünd qıcqırmış, yəni tünd maya iyi gəlir, xəmir iyi gəlir. Bu deməkdir ki, artıq hazırdır. İndi mən bunun yarısını una əlavə edib xəmir yoğuracağım. Yarısını isə saxlayacağım gələn dəfəyə. Və yaxud da ki, başqa cür eləmək olar. Bunun hamısını una xəmirə əlavə edib, yenidən buradan özümüzə maya götürüb saxlaya bilərik. İndi bu mayanı sizə göstərmək istəyirəm. Belə bir vəziyyəti var. Köpük-köpükdür. Yəni, qıcqırmış vəziyyətdədir. Tam yaxşı xəmir yoğrulası bir mayadır. Və bu mayanı necə saxlayırıq? Əgər siz gündə xəmir yoğurursunuzsa, onda elə bu mayadan xəmirə qatıb, yarı hissəsini yenidən götürüb bankaya və yaxud da ki,
Çuğun bir qazana qoyub ağzını bağlayırsınız. Elə otaq temperaturunda saxlayırsınız. Əgər hər gün çörək bişirirsinizsə və hər gün həmin o mayanı xəmrə əlavə edib yenidən maya götürüb qaba qoyub saxlayırıq. Yox, əgər 3-4 gündən bir hazırlayırsınızsa, onda həmin bu mayanı soyuducuda saxlamaq lazımdır. Artıq 7 gündür ki, yəni düz 6 gün oldu. 6 gün mayanı qidalandırıb hazırladıq. 7-ci gün tam hazır bir maya əldə elədik. Və gözlədiyim nəticəni düzdür gözləmirdim, amma çox yaxşı bir nəticə alındı. Əgər hazırlayacaqsınızsa, sizə də uğurlar olsun. Ruziniz bol, bərəkətli olsun. Videonu bəyəndinizsə, like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.